Salam, mərkəzdə hər birinizi xoş gördük. Bugün ötən günlərdə baş verən hadisələrə kanal 13-ün baxış bucağından yanaşacağıq. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Gəlin öncə anonslarımıza baxaq, sonra studiyada mövzumuzu davam etdirərik. Şamaxıda baxımsız qalan körpələrin aqibəti necə olacaq? Günahkar kimdir? Ana yoxsa yerli icra orqanları? Azərbaycan 30 ilin ən sərt qışına hazırdır mı? Bildiyiniz kimi, bu həftənin ən çox müzakirələrə səbəb olmuş hadisəsi Şamaxının 2-ci çaylı kəndində baxımsız vəziyyətdə olan 5 az yaşlı uşaq oldu. Uşaqların baxımsız vəziyyətdə olması, analar tərəfindən evdə tək buraxılması xəbərləri yayıldı. Daha sonra isə müxtəlif versiyalar üzə çıxdı. Biz isə kanal 13 olaraq məsələni araşdırmaq qərarına gəlmişik. Təqsirkar kimdir və məsələnin kökündə duran səbəblər nələrdir? Ötən günlərdə Şamaxı rayonunun 2-ci çaylı kəndində 5 az yaşlının baxımsız vəziyyətdə qalması ilə bağlı xəbərlər ölkə gündəminə düşdü. Heç nə baxırsan sən elə? İnşallah inanıram ki, yardım eləyən olar. Allah üzünüzü bağışlasın. Bu uşaqların niyə bu cür baxımsız olmasını öyrənmək üçün Şamaxı rayonu Çaylı kənd icra nümayəndəsinin fikirlərini öyrəndik. Onun sözlərinə görə icra nümayəndəliyi dəfələrlə o evə baş çəkib, lakin uşaqların anası tərəfindən sərt reaksiya ilə qarşılanıb. Mən özüm icra nümayəndəsi olaraq bir neçə dəfə həmin evdə olmuşam və məndən başqa da icra hakimiyyətin nümayəndələri də həmin evdə olub baxış keçirmişik. Lakin həmin Cavadova Gülnarə öz aqressivliyini göstərərək uşaqların verməməsini bildirmişdi. Alo. Xanım, salam xanım. Uşaqların anası sizsiniz? O uşaqları o vəziyyətdə... Siz o uşaqları o vəziyyətdə niyə saxlayırsınız? Saxlayım, lap yaxşı saxlayım. Yaxşı da onların vəziyyəti? Lap yaxşı. Qan eləyirsiniz, o bilmirsiniz, bu cinayətdir. Bilmirsiniz. Hökumət siz sonra evi tikdi. Hani onun içində kəssalı, hani onun qapısı, hani onun qurulduğu... Mən özüm öz zəhmət altından hamballıq eləmişdim. Xanım, sizin üçün ev tikilib orada? Özüm eləmişəm yoxsa. Ev tikilib, ev. Hansı ev yaxşı, siz ora gələndə orada hər şey var idi. Siz gəldiniz, biz gəldik sizin uşaqlarınıza paltarazan verdik gəldik. Yay vaxtı, yayın əvvəli. Hər bir şeylə geyindirdik onları. Geyindirir, cırılır. Elə gündə mən paltar alım, mən neyim ki? O gündə onların ən kətə gedək bir dənə baxaq görək kimisə ən kasıb ailənin evində elə bir uşaq var. Mən özümə bax gör, işdən gəlir. Gəlin belə eləyək də, siz o uşaqları verin sığınıza var. Qoy onları dövlət, normal döysün, o cinayətdir. Sizi üçün cinayət işi açılacaq. Açılacaq, gedir, cəzramı çəkin, mənim uşaqlarını eləmək. Tamam. Aydındır. Biz sizi başa düşdük. Sosial Xidmətlər Agentliyinin sözçüsü Murad Həşimov isə açıqlamasında bildirir ki, onlar artıq həmin ailəni rehabilitasiya mərkəzinə yerləşdirəcəklər. Daha sonra isə uşaqların vəziyyətinə uyğun hərəkət ediləcək. Hadisədə məişət zorakılığı hal müəyyən olduğu üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin həssas əhali qruplarından olan şəxslər üçün sığınacaq və sosial rehabilitasiya müəssisəsində həmin uşaqların yerləşdirilməsi barədə qərar qəbul olundu. Burada məişət zorakılığından zərər çəkənlər üçün xüsusi şöbə fəaliyyət göstərir və uşaqlar həmin şöbədə sosial rehabilitasiya prosesi keçəcəklər. Prosesin ardından onların rifahı üçün ən uyğun formada qərar qəbul olunacaq. Belə olan zaman ortaya bir sual çıxır. Mətbuatda ananın valideynlik hüququndan məhrum edilməsi barədə məlumatlar da yer almaqdadır. Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova isə belə hesab edir ki, anaya sosial yardım, uşaqlara uşaq pulu və digər yardım göstərilməyibsə, dövlət ananın yanında durub nəticə yaxud nəticəsizlik əldə etmədən ananı valideynlik hüququndan məhrum etmək olmaz. Çox ajotaj yaratdı bu məsələ. Şamaxıda baş verən hadisə təbii normaldır bu ki, insanlar çox buna qəzəbləndi və əvvəlcə düzdür, narahat oldular ki, COVID-dir, ona görə uşaqlar nəzarətsiz qalıb, belə bir şayiənin başladı. İcra hakimiyyəti tərəfindən deyildi ki, yeni evin tikilməsi və yaxud aliyyə dəstək proqramları həyata keçirilib. Burada problem nədir, mən sizə deyim.
Təkcə evin tikintisi məsələsi deyil. Əgər məlumat daxil olursa, qadın kifayət qədər uşaqlara baxmır, nəzarətsiz qoyur və yaxud hansısa qeydi məsuliyyətsiz davranışa malikdir, o halda ideal variant həmin evə sosial işçinin təkim edilməsidir. Bu adımlar adım-adım atıldıqda, ana heç cür adaptasiya olmadıqda və yaxud ana davranışını dəyişmədikdə, uşaqlara qarşı münasibətini dəyişmədikdə, uşağın təsiri ilə bağlı maraqlanmadıqda, onları nəzarət qoyduqda, bəli, analıq hüququna məhrum etmə qərarı qəbul edə bilər. Amma əks halda belə istənilən vaxt biz mənə elə gəlir ki, o haqlı olub çıxacaq, çünki biz ona xidmət göstərməmişik. Bəs hüquq nə deyir? Suallarımızı cavablandıran hüquqşünas vəkil Zibeydə Zəkəriyyəyeva isə bildirir ki, valideynlikdən məhrum etmə işi yalnız məhkəmənin qərarından asılıdır. Bu qərarı ancaq məhkəmə verə bilər. Praktikada valideynlik hüququndan məhrum etməklə bağlı proseslərə çox da tez-tez rast gəlinmir. Lakin belə hallar olur. Yəni, bəzən biz görürük ki, hansısa valideyn məhkəməyə müraciət edir ki, qarşı o birisi valideynin hüququna məhrum etsinlər. Bunun üçün ailə məcəlləsində müvafiq normalar var və konkret göstərilir ki, valideyn nə zaman valideynin hüququnu itirə bilər. Məsələn, alimenti uzun müddət ödəmədikdə qəsdən və yaxud da uşağı heç bir əsas və səbəb olmadan doğum evindən götürmədikdə və yaxud da digər müvafiq qurumlardan götürmədikdə və yaxud da uşağa qarşı məişət zorakılığına yol verdikdə, alkoqolik və yaxud da narkotik bağımlısı olduqda və yaxud da ağır üslə ağır cinayətlər törədibsə və bu uşağın əzəkdəki inkişafına nəqli təsir edirsə, bu hallar araşdırılır və bundan sonra valideynin hüququna məhrum edilir. Son günlər Azərbaycanda hava şəraitinin kəskin dəyişməsi müşahidə edilir. 2022-ci ilin ilk ayında məhz hava şəraitinin pisləşməsi nəticəsində paytaxtda və bölgələrdə bir çox avtomobil qəzaları baş verir. Məlumatlarda isə deyilir ki, bu il 30 ilin ən sərt qışı olacaq. Bəs görəsən, Azərbaycan qışa hazırdırmı? Mövzunu mütəxəssisləri ilə bircə araşdırmışıq. Gəlin, reportajımızı izləyək. Avropa Meteo Xidmətləri bu ilin qışının son 30 ilin soyuq qışı olan illərindən olacağını istisna etmir. Qış havasına qütb burulğanı olan alçaq təzyiqli Arktika hava burulğanı təsir edəcək. Hazırda çox soyuq hava kütləsi Rusiyanın Avropa hissəsində anormal soyuqlara səbəb olub. Güclü qar və çovğun yollarda buz örtüyü əmələ gəlib. Artıq şimaldan cənuba yönəlmiş soyuq atmosfer cəbhəsi Şimali Qafqazda güclü qara səbəb olmaqla qar uçqunları təhlükəsi yaradıb. Ölkəmizdə bəzi rayonlarda yağan qar nəticəsində yollar bərbad vəziyyətə düşdü. Bir çox avtoqəzaların şahid olduq. Bəs Azərbaycan 30 ilin ən sərt qışına hazırdırmı? Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən isə kanalımıza bildiriblər ki, kəskin hava şəraiti ilə əlaqədar agentlik gücləndirilmiş iş rejiminə keçib. Dağlı və dağətəy ərazilərdə proqnozlaşdırılan qarlı və şaxtalı hava şəraiti nəzərə alınaraq agentlik tərəfindən avtomobil yollarında nəqliyyat vasitələrinin fasiləsiz və təhlükəsiz hərəkətin təmin olunması məqsədi ilə qeyd olunan ərazilərdə avtomobil yollarına xidmət göstərən tabeli təşkilatlara gücləndirilmiş iş rejimində fəaliyyət göstərmələri barədə tapşırıq verilib və onu da qeyd edim ki, tam olaraq həmin ərazilərdə yerləşən təşkilatlarımızın bütün maşın mexanizmləri hazır vəziyyətdədir. Onların yanacaq sürtkü ehtiyatları tam olaraq toplanıb və duz qum ehtiyatı da kifayət qədərdir. Məsələ ilə əlaqədar kanalımıza danışan nəqliyyat eksperti Elməddin Muradlı isə hesab edir ki, Azərbaycanda hələ də qış rejiminə hazırlıq yetərli səviyyədə deyil. Buna misal olaraq, Şamaxıda yağan qar nəticəsində bərbad hala düşən yolları göstərmək olar. Hər il olduğu kimi bu ildə yenə bəzi dövlət qurumları, xüsusən də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi və digər yerli icra orqanları vəd verdilər, müxtəlif texnikaları nümayiş elətdirdilər ki, hər şey hazırdır, biz qarla, qışla mübarizə aparacaq. Düzdür, təbiətlə indiyə kimi heç kim mübarizə apara bilməyib tam olaraq, amma hər bir halda bu yol təsərrüfatında baş verən problemlər hər il bizə məlumdur. Yəni, biz bilirik ki, söhbət nədən gedir, hansı problemlər yaşanır və nəyin qarşısını almaq lazımdır. Və çox təəssüflər olsun ki, eyni ildə də, hər ildə eyni proseslər, eyni problemlər qarşımıza çıxır. Ancaq bu adiyyəti qurumlar hər il nümayiş etdirdikləri texnikalarla bu işlərin qarşısında aciz qalırlar. Məsələn, bir neçə gün əvvəl Şamaxı-Bakı yolunda
qarlı buzlu yolda qalan sürücülər müraciət elədilər ki, saat 11-dən, yəni axşam saat 11-dən səhər saat 5-ə qədər Azər Avtoyola dəfələrlə zəng vurublar, gah nömrəyə düşə bilməyiblər, gah düşüb kömək göndəriblər. 2 nəfər yaşlı kişi əlinə də bir lapatka verib köməyə göndəriblər. Yəni bunların göstərdiyi texnika bir başqadır. Həyatda icra etdikləri bir başqadır. Baş dövlət yol polisi isə sürücülərə yollarda ehtiyatlı olmağı tövsiyə edir. Yaranmış vəziyyətlə əlaqədar vacib olmadığı təqdirdə qarlı, buzlu yollardan istifadə etməməyi məsləhət görür. Dağlıq və dağətəy ərazilərdə sulu qar və qar yağma nəticəsində nəqliyyat vasitələrinin sürüşmə ehtimalının daha çox olmasını nəzərə alaraq, şirinləri qış mövsümünə uyğun olmayan avtomobillərdən mümkün qədər həmin ərazilərdə istifadə etməməyi, həmçinin zərurət olmadan yollarda qəfil manevrlər və kəskin tormozlama hərəkətləri etməməyi xahiş edirik. Belə əziz izləyicilər, bu günü olan verilişimizin sonuna gəlib çatdıq. Hər nə olmasından asılı olmayaraq çalışın ki, hər zaman pozitiv olun. Növbəti verilişimizdə görüşmək ümidi ilə. Gözünüz mərkəzdə olsun.